kutlanacağı birinci demokratik respublikanın günüdür. Ve həmin gündən artık 100 il geçir. Bu il bilirsiniz ki, hörmətli Prezidentimiz İlham Əliyevin sərəncamı ilə bu il, yəni 2018-ci il demokratik Respublika günü elan olmuşdur. Və bu ilin hansı günü istəsək, biz bu bayramı bayram şəklində keçiririk. Və bugünkü bayramımız, bugünkü tədbirimiz məhz bugünə həsr olunub. Birinci, mən sizin hamınızı təbrik edirəm. Belə bir vətəndə, belə bir diyarda yaşadığınıza görə biz öz prezidentimizə, biz ulu öndərimizə, biz birinci vitse prezidentimizə, Mehriban xanıma minnətdarıq. Bugünkü gün bu cür şən bir bayram keçirə bildiyimizə görə biz ürəyimiz istədiyimiz kimi bu tədbirə hazırlaşa bildiyimizə görə bu günlərdə çox tədbirlərimiz var. Hər gün demək olar ki, biz bu zala yığışırıq, hər bir tədbir keçiririk. Bax, bu tədbirləri keçirə bildiyimizə görə, hər bir şagirdimiz vətənimiz tərəfindən unudulmur. Yəni, onun bütün qabiliyyətləri, bütün bacarıqları çox gözəl qarşılanır. Onun bacarıqlarına qiymət verildiyinə görə biz prezidentimizə, vitse prezidentimizə, Mehriban xanıma, İlham Əliyevə minnətdarıq. Və mən bugünkü gün haqqında özüm danışmayacağım. Mən sözü bizim məktəbimizin tarix müəllimi Rasim müəllimə verəcəyim. Rasim müəllim iki kəlmə bugün haqqında bizə məlumat versin. Buyurun Rasim müəllim. Əziz uşaqlar, müəllimlər, qonaqlar. Bu gün tarixdə, bütün xalqların tarixində bilirsiniz ki, əlamətdar günlər çoxdur. Azərbaycan xalqının tarixində isə 1918-ci 28 may günü qızıl hərflər yazılmışdır. Yəni, Qadir xan demiş ki, təkrar olmasın, həmən gün şərqdə ilk türk müsəlman dövləti demokratiya qazandı. Və o demokratiyanın davamçısı olaraq 91-ci ildə yenidən Azərbaycanın müstəqili əldə ediləndən sonra bizim qapılar kimi, bizim şərq türk dövləti olan Azərbaycan dövləti də özünün müstəqilliyini davam etdirməkdə deməli o əbədi olaraq göstərir ki, müstəqil dövlət olmalıyıq. 18-ci ildə Məmməd Əmir Əsədə şərqdə ilk dəfə olaraq Azərbaycan bayrağını qaldıranda belə söz demişdi. Bir kərə yüksələn bayraq bir dəfə enməz. Yəni bu ifadə elə bir ifadədir ki, xalqların tarixində günlər saylarla olur, yəni azad olur. Azərbaycan tarixinin günlərində isə bu hadisə bütün əbədiyyətə, yəni bütün xalqların tarixinə yazılmışdır. Yəni 18-20-ci illərdə 2 illik 23 ay ərzində Azərbaycan Xalq Cümhuriyyətinin mövcudluğu ərzində Azərbaycan bir çox deməli qərarlar qəbul etdi, sonra milli ordu yaratdı, parlament yaratdı və bir çox deməli məsələlər həll etdilər. Bu 2 il ərzində Azərbaycan şərqdə elə bir nüfuz qazandı ki, dünya ölkələrinin 100-200 ilə görmədiyi bir işləri Azərbaycan xalqı həmən dövrdə 2 il ərzində deməli Azərbaycan Xalq Cümhuriyyətini mövcud oldu. Bilirsiniz ki, 1920-ci ildə yenidən aprel istilasından sonra Xalq Cəbhəsi, deməli Xalq Cümhuriyyəti sükuta uğradı. Bu həmən dövrün siyasi və iqtisadi duruma görə baş verdi. 71 il sonra isə yenidən SSR-in tərkibi, SSR dağıldıqdan sonra Azərbaycan yeni bir müstəqil dövlətə çevrildi. Bizim də deməli həmən günləri xatırlatmaqda məqsədimiz odur ki, biz tarixi unutmamalıyıq. Tarixi unutan xalqın nə keçmişi, nə gələcəyi vardır. Ona görə biz həmən günləri, hər an, hər gün ilindən asılı olmayaraq biz həmən bayramı yad eləməliyik. Və bu bayram bizim üçün əbədi olsun. Məmməd Əmir Rəsulə demişkən, bir kərə yüksələn bayraq bir daha enməsin. 91-ci ildə Azərbaycan yenidən müstəqillik qazanından sonra öndə prezidentimiz, deməli, mərhum Heydər Əliyev cənabları Azərbaycan müstəqillik uğrunda apardığı mübarizənin davamçısı olaraq İlham Əliyev cənabları o kursun, siyasi kursun davamçısı oldu və Azərbaycan özünün siyasi müstəqilliyini saxlamaqla dünyaya bəyan etdi ki, bir daha, deməli, Azərbaycan xalqının müstəqilliyini heç bir kəs Azərbaycan xalqının əlinə ala bilməz. Bu gün üçün biz hamımız dövlətimizə minnətdar olmalıyıq. Yəni, sakitlik məqamında uşaqlar məktəbə gəlir, oxuyurlar, heç bir problem olmadan. Bunlar hamısı nədir? Müstəqilliyin bir ən şirin anlarıdır.
Arzu ederim ki bu müstəqillik anları əbədi olsun bizim üçün, rəqqət olmasın. Və bir daha bütün bayramımızı təbrik edirəm ki, bu günləri bir təbrik edirəm. Əzimət parıldayacaq, azadlıq əsasını, genəşdik millətlər trendisini və insan haqqlarını tutan tərəfdarı gələcəkdir. Mübarək cəhbiləşik, Qızıl İstiklal qurma altında ünləyən əziz vətənimizdə 1918-28 Mayıs günü yenidən doğacaqdır. Buna qətiyyən şübhə etməyiniz vətəndaşlar. Üç rəngli İstiklal bayrağının döşlərində gezdirən buradaki vətən ailesi bizlərdən orada her türlü korku ve tedbir altında dertlerin istikrarı eşliğiyle çırpınan azadlık ailesi sizlere candan selamlar gönderir. 28 Mayıs istikrar kurbanlarının aziz ruhları huzurunda hürmetle eğilir ve her iki tarafı birleştiren milli göğüs hasreti şairin göğsüyle bile getirirem. Sen bizimsen, bizimsen, kutlukta, bedende can, yaşa, yaşa, çok yaşa. Ey şanlı ahırlarda. Ben, Mehmet Emin Rəsulzadə, Azərbaycan Xalq Cumhuriyyətinin qurucusu, yaradıcısı, onun ilk prezidenti, Müsavat Partiyasının sədri. Ey gənclik, bil və agah ol. Səndən əvvəlki nəsil yoxdan bir bayraq, müqəddəs bir ideal rəmzi yaratmışdır. Sənin öhdəndə böyük bir vəzifə vardır. Çünki onlar bu bayrağı 1300-dən ocaqlaraq demişdir. Bir kərə yüksələn bayraq, bir daha elməz! Mən Əli Mərdan bəy Topçubaşov, Azərbaycan Xalq Cümhuriyyəti Parlamentinin sədri. Dirilişlərin ən qüdrətlisi milli dirilişdir. Sən bizimsən, bizimsən, durduqca bədəndə can, yaşa, yaşa, çox yaşa. Ey şanlı Azərbaycan! Mən Fətəli Xan Xoyski, Azərbaycan Xalq Cümhuriyyətinin 5-ci Xarici İşlər Naziri. İdeoloji mənşəyi itibarilə Milli Azərbaycan Hərəkatı, Şərqdəki qurtuluş ideyaları ilə və Qərbdəki mədəniyyət demokratik cəryanları özündə birləşdirən hərəkatdır. Mən Nəsif bəy Yusif bəyli, Azərbaycan Xalq Cümhuriyyətinin Maarif və Mədəniyyət Naziri. 100 il əvvəl müxtəlif xanlıqlar şəklində hakimiyyətimizi itirdiyimiz zaman bugünkü Azərbaycan vəhdətinə malik deyildik. 100 illik əsarət dərsi ilə Bolşevik dövründəki hürriyyət mübarizəsi bizi özümüzə tanıtdı. Bu möhtəşəm gün vəhdət və mövcudiyyətimizin bir aləməti olaraq əlimizə istiqlal bayrağı verdi. Hansı ki, türklüyümüzü, müsəlmanlığımızı və ən əsas müasir bir xalq olduğumuzu bildirir. İllərlə azadlıq uğrunda fərqiniz mübarizə bu gün qələbə ilə sona çatdı. 28 may tarixi Azərbaycan xalqının istiqlal günü elan olundu. Biz şərqdə ilk müstəqil demokratik ölkə oldu. Məhəmməd Əmir Rəsulzadə rəhbərliyi ilə Milli Şura yaradıldı. Parlament Respublika olaraq bizi dünya tanıdı. Bundan sonra bütün azad millətlər kimi bizim də səsimiz, sözümüz eşidiləcək. Yaşasın azadlıq, var olsun hürriyyət.
imzasını koymuş millet evladı hayata, yox milletimin xətti bu imzalar içindən. Yetişib hürriyetin anları qalxın, qalxın, yeni əsrin yeni insanları qalxın. Türk torpağı öz evladının zəncini bəklər, işğalçıların üstüne qalxsın deyənəklər. Müsəlman bəgim, Elxanın övladı, dinin dirəgi gətirdin könlümə səfa, bayram. Köksümdə tufanlar gəldim irəli, öpüm kölgən düşən mübarək yeri, Allahın yıldızı o gözəl təri, sığınmış qoynunda aya, bayram. Bu göyrək, göy Moğoldan qalmış. Bir Türk nişanı, bir Türk çoxluğu. Şu al boya azadlığın, təsəddüdün fərmanı, mədəniyyət bulmalı. Yaşıl boya İslamlığın sarsılmayan imanı yüreklere dolmalı. 8 uslu şu yıldızla 8 harfi od yurdu. Esaretin gecesinden fırsat bulmuş kuş gibi seherlere uçmuştu. Kızımızın okuyup təhsil alması için məktəblər açmaqdır. Məktəb ne demek? Vaisi ilviyyəti şövkət. Məktəb nə demək? Xadimi qüdsiyyət millət. Məktəb nə demək? Cilvəgahı nuri həqiqət. Məktəb nə demək? Rəhbəri irşad-ı səadət. Övladı vətən etmək üçün bizdə təali. Məktəblər atıb kəsb edəlim elmi kəmali. Verməz zəldən. Xof eyləmədik ateşi rəhvasa düvəldən. Bir zərrə belə qoxmayırız dəsti əcəldən. İstərsə cahan, çevrilə tərsinə təməldən. Türkün üzü çevrilməyəcək səmt əməldən. Tün, var olduğu milletimin imzası imzalar içindən. Ey sevimli milletim, ey sevimli xalqım. Bil və agah ol, doğrudur, azadlığı qazanmaq çətindir. Yalnız bir şey de var ki, onu koruyup saklamak çetin de çetindir. Ben Mehmet Emin Resulzade, eminim ki, geleceğin nesil evladları tarihten ders alacak ve bir daha zulme, esarete boyun eğmeyecektir. Bak bu gün kalkan bayrak bir daha eğmeyecektir. Çıkılırdı kara deniz,
Sərvətimiz olan müstəqilliyimizi qorumalıyıq və qoruyacaq.
sen namusun bir erkekten vatanim. Sen vatanım, adım uca gürüyle söyle vatanım var. Her bir karış korkmaz bu koca, elin oğlu vatanı koruyar. Uğrunda ölen varsa vatan var. Vatan anadır biz ölmalıyız. Vatan layık olsak var olar. Vatanım adıyım. Azerbaycan, o benim yurdum. Sen namusun, benim sen vatanım. Azerbaycan, o benim yurdum. Sen namusun, benim sen vatanım. Sen namusun, benim sen vatanım. Necə incə bir səslə, eyni zamanda inanlı bir səslə oxuyurdu.
ve esas mesele odur ki, ve bütün bu təşkilatçının meselesini ve bu tədbirin neyi bahasına başa geldiğini ben çok güzel bilirim. İradə xanım çok güzel dedi ki, senaryonu ben yazmamışım İradə xanım, onu da deyim ki, bizim yerlerine kal. Ben sadece bir küçük bir de, ama doğrusu siz çok güzel dediniz ki, senaryo biraz bir de bir de klasik bir de olduğunu için ama hiç hiç sorulmadı. O sözler nece düzgün deyirler, nece düzgün telaffuz edirler, onu duyur da siz bize duygu idi, samimiyet idi. Bunlar istilik idi, bütün bunlar var idi. Ben sizin kalbinizde, Radha Hanım, siz başta olmakla, Ergen kızımıza, bütün kalbinizde, hamınıza uğurlar dilerim. Size bayramınızı tebrik ederim, size can sağlık benim. İnşallah benim. Çok, çok güzel, çok güzel işgüler görürsün. Çok, orada böyle zahmetiniz var. Bu zahmetin karşısında baş eylem. Size uğurlar dilerim. Bir daha sizinle görüşmek ümidiyle sizden ayrılırım. Bir daha tebrik ediyorum. Sağ olun.